Zülmə eğilməyən başı nizədə gəzdirər fələk, əyalını əsir edib. Allah qədər ki, ya eyyuhəl-ləzinə amənu, ənfiqu mimmə rəzəqnakum. İnfaq edeyim verdiyim ruzilərdən, indi deyəcəyim nə də olar. İnfaq edeyim, siz də xərişdiyin, sizə verdiyim ruzilərdən. Min qabli, o şeydən əvvəl ki, ən yətiyə yevm, bir gün gəlməmişdən əvvəl, hansı gün qiyamət günü deyir, la bəyun fih. Orada artıq ticarət keçməyəcək. Hindidən pul bu xəricdə, indidən nə məta var əlündə, onu xəricdə Allah yolunda. Qiyamət günü gəlib satanda xəricləyə bilməyəcəksən heç nevi. La bəyun, bəy ticarətə deyərlər. Biz bəy işlədir ya, filan gecə bəy verdim, bəy verdim. Bax, o sözləndir. La bəyun. O günləri heç bir ticarət olmayacaq. Ha, filan şeyimi verim, davu sənin dönür. Neyi verəcəksin? Sənin üçün var mı? Və la xullətun. Xullə xəlil sözündəndir. Və dostluq da keçməyəcək. Ha, mən filan kesəm, mən Həsən ağan qovmayam, keçməyəcək. Keçməyəcək də bu iş. Filan keslərdən, mən filan kes, o burada keçirdi. Dostluğun adından çox istifadə eləmişdi. Dostluğun kölgəsində ucalmışdın, elə bilirdin öz kölgənini. Hətta dostluğu da hərdən tapdılıyordu. Orada keçməyəcək, orada özünsən.